Özünü Göyçə Zəngəzur Respublikasının prezidenti və Qərbi Azərbaycana qayıdış İctimai Birliyinin rəhbəri kimi təqdim edən Rizvan Talıbov, sözü gedən Respublikanın yeni prezidenti olduğu bildirilən, müvəqqəti olaraq Türkiyədən Azərbaycana gələn Tunzala Çələbiyevanın Dövlət Təhlükəsizlik Xidmətində aparılan araşdırmalarla əlaqədar istintaq orqanına aparıldıqları bildirilir. Trendin məlumatına görə hazırda hər iki şəxslə əlaqə saxlamaq mümkün deyil. Xatırladaq ki, 2022-ci ildə Rizvan Talıbov Göyçə Zəngəzur Respublikasının yaradıldığını elan edib. Özünün Respublikanın başçısı olduğu, həmçinin Respublikanın öz parlamenti, Nazirlər Kabinetinin olduğunu iddia etmişdi. Hətta sentyabrın 19-da Türkiyənin Ankara şəhərində Respublikanın nümayəndəliyinin açıldığı bəyan edilib. Qərib Azərbaycan icması isə öz növbəsində bəyanat verərək belə bir təşəbbüsün dəstəkləmədiyini bəyan etmişdi. Bu addım Qərib Azərbaycan ziyalıları tərəfindən böyük təxribat kimi qiymətləndirilib.